Bir-birimize düşmən deyilik axı. Niyə bir-birimizi incidir, reklam tuturuq? Ağlım yerindədir. Psixi problemim yoxdur. Nə paylaşdığımı bilirəm. Niyə hamınız düşmüsünüz üstümə? Getmişəm bir şəhidin qapısına gecə ilə. Bunu paylaşdım da, niyə bilib-bilmədən danışırsınız? Gecə getdim, gördüm istidir. Kirləşdim ki, millət gələcək, isti olmasın. Hədiyyə göndərdim, geri qaytardılar. Özü də geri qayıtmayıb, deyib ki, evdə adam çoxdur. Bunu qoymağa yer yoxdur. Həm də evdə kondisioner olub. Mən görməmişəm. Anamıza dedim, səndən küsmüşəm. Payımı geri çevirdim. O da qayıtdı ki, pay geri çevirmirəm. Evdə adamlar çox idi. Axşam az xəbər verir ki, bu sözləri şairə Nazilə Səfərli deyib. Sənətçi şəhid general Polad Həşimovun anası ilə foto paylaşmasını, onlara hədiyyə kondisioner göndərməsini tənqid edənlərə münasibət bildirib. Bəziləri İstanbulda, Antalya'da oturub, gəzib, bura göstəriş verir ki, filankəsi vurun. Həyat bir göz qırpımındadır. Adam bilmir, öz yoxsa dostunun canına ağlasın. Bir ölkənin şəhidi varsa, vətəndir. Kim kiməsə yardım edərsə sağ ol deyərlər. Deyirlər yardım edənsiz. Neçə ay əvvəl koronavirus başlayanda müğənniləri baltalayırdınız, apardılar əllərində nə var idisə imkansızlara payladılar. Özümə niyə reklam tutum ki? 5 aydır işləmirəm. Könlümdən keçdi, balam üçün canımdan keçən hədiyyəni göndərdim. Siz də edin. O şəhid anasının ayaqlarından öpüm. Mərdi niyə qova-qova namərd edirsiniz? Deyirsən, vermisiz danışmayın. Vermədim axı. Karantin ərəfəsində 3 aylık maaşımı bağışladım. Amma yaydım. Mən düşmən balasıyam. Mən attım gülləni. Günahdırsa bağışlayın. Gərək heç kimə yardım etməyim.